Ədəb dövrü var tərbiyənin. Ədəb nədir? Ədəb ürəyin istəyəni yox, lazım olanı eləməkdir. Bilirsiniz ona görə. Ədəb rahat tələbliyin düşmənidir. Deyirsən, uşağıma ədəb öyrət. Yəni, zəhmət çək, ürəyin istəyən kimi ayağı uzadıb oturma. Ayağı yığ otur, böyük gələndə ayağı dur. Niyə? Otur, tənbəlliyi var da, həvəsi yoxdur, uzanıb, durmaq istəmir. Zahirən biz ədəbi sırf belə qeyri-praktiki bir göstəriş kimi başa düşürük. Amma praktiki göstərişdir. Ədəb yəni qalx ayağa, otur. Özü bir hərbi hissədəki kimi hiss elə. Bu səni əzmək üçün deyil, bu səni gücləndirmək üçündür. Gələcəkdə güclü şəxsiyyət olasan. Ona görə də ədəb öyrət. Ədəb yəni istəyivi əz. İstədiyin kimi rəftar eləmə. Lazım olan kimi rəftar elə. Sonra görürsən, məsələn, 15 yaşında namaz qılmır, valideyn elə bir uşağın imanı yoxdur. Valla onun imanı da var, əhl-i beytə məhəbbəti də var, mənəviyyəti də var. Sadəcə sən onu bədbəxt eləmirsən. O qədər tənbəldir ki, tənbəllik gətirib onu axırda imansız eləyəcək. Ki, durub iki rikət namaz qılmağa ərinir. Gənclərin çoxunun problemi imansızlıq deyil, rahat tələbliyidir, tənbəlliyidir. Özü ilə mübarizə aparmamaqdır. Yoxsa baxır, deyir, uşağım yaxşı uşaqdır, qoy istədiyini eləsin. Qoy istədiyini eləsin, bu yaxşı uşaq olacaq pis uşaq, təhlükəli insan. Uşağı uşaqlıqdan aşılamaq lazımdır ki, həyat rahat deyil. Mən bir Ramazan ayını bu haqda danışmışam, kimsə varsa dinləyib yadındadır. Təmbəllik həyata səhv baxışdan yaranır. Həyatda rahatlıq ummaqdan yaranır. Təmbəllik bəladır, cinayətlərin qaynağıdır. Mən çox-çox təəssüflə deyirəm ki, bizdə rahat tələblik cəmiyyətdə yayılmaqdadır gənclər arasında. Ailələrin dağılma statistikası, boşanmaların statistikası faciəli həddədir. Nəyin nəticəsidir? Yeganə səbəb. Yeganə də olmasa, başlıca səbəb rahat tələbliyidir. Qarşı tərəf bunun rahatlığını, tam bunun gərək, necə bu istəyir o elə olsun, elə olmayanda dava düşür. Nə qədər tənbəl, incə-mincə bir qrup insan, deməzdim nəsil formalaşır, mən deməzdim bütün nəsli ittiham eləyə bilmərəm. Amma bu, bəla düşüb kök salmaqdadır. Çünki bu qərb mədəniyyətinin qaynağı da axı bu. O mədəniyyətin nəticəsində bu formalaşır. Peyğəmbər bir gəncdən xoşu gəlirdi. Gördü ki, məsələn, zahirən yaxşıdır. Birinci sualı buydu ki, işi gücü varmı, nə ilə məşğuldur? Deyəndə ki, bekar dedi ki, səqətə an eyni, gözümdən düşdü. Bekar təmbəl adam bu dinə yarayan adam deyil. Heç nə nəticə əldə eləyə bilməyəcək dinlə. Görürsən, günah eləmir, fəsad eləmir, amma rahat tələbdir, darıxma. Gün gələcək ən böyük cinayətlərə imza atacaq. Və bunda zəifliyi saymırıq axı. Fəsadı dərhal həyacan təbili çalırıq ki, mən bu günah elədim, amma rahatlıq deyə tənbələm də neyiniyim məsələn. Küsürlərə bir-birindən cavanlar dalaşır, əsəbləşir bir-birinin üstünə. Heç nədən görsən qışqırır, nəyin nəticəsidir? Əsəbli zəifliyin əlamətidir. Xoşuna gəlməyən bir şey əsəbləşirdi adam. Bu qədər rahat tələb istəyir, hər şey bunun xoşuna gələn kimi inkişaf eləsin. Bir balaca pozulanda özündən çıxır. Valideynin üzünə qayıdır, dava salır, günahlara yol açır. Hədisdə var, əsəbləşdin, səbr elədinsə, cavab qaytarmadınsa, dostluğa belə. Bütün günahların kəffarəsidir. Çünki səni çox gücləndirir, möhkəmləndirir. Həyatda mütləq narahatçılıqlar olacaq, bu həyatın qanunudur. Mühüm olan səni narahat eləyən şeylərə reaksiyondur. Hansı şəkildə reaksiya verirsən? Zəif adamlar özündən çıxır, çünki rahat tələbdirlər. Mən sizə bir söz deyim, rahat tələb uşağa din öyrətmək də təhlükəlidir. Çünki sabah dini də öz nəfsinin xidmətinə gətirəcək. Sən ona din öyrətməyə tələsmə. Sən ona din öyrətməyə çalışır, tələsmə. Sən onu rahatlıqla mübarizəyə çağır,
onun qəlbində zəmin yaranacaq. Sonra elə asından tutacaq dini. Din elə onun əyninə biçilib. Din rahatlığı ilə mübarizə aparan adamlar üçün bir maqnitdir, cəzb eləyəcək. Tapacaq o dini. Biz dini tərbiyə bilirik ki, məsələn, imamların adı bu demirəm, onu da öyrətmək olar. Amma əsas dini tərbiyə o deyil. Dini tərbiyə rahatlıqla mübarizə, zəmin yarat ki, din onun qəlbində otura bilsin. Tərbiyənin, deyərdim, əsas mövzusudur. Bugün qərb mədəniyyətinin əsas qayəsi, qaynağı həmin bu rahat tərəvliyidir. Əfərəeytə mən ittəxəzə ilahəhu həva. Mən neçə dəfə demişəm, bu Quran ayəsi qərb mədəniyyətinin Quran dili ilə ifadəsidir. Gördünmü öz həvay nəfsini özünə Allah edən insanları? Öz nəfsinə ibadət eləyən insanları? Kefin nə istəyir onu elə məntiqi ilə yaşayan, ad günlərində deyil, bütün arzuları var çatasan, 100 yaşayasan, 1000 yaşayasan, indi artırıblar 1000 dillər yaşayasan. İldən ilə artır maşallah. Bu, qeyri-real bir həyatı real kimi göstərmək, güya məsələn insan hər arzusuna çata bilər. Bu, belə deyil, bu həyatın reallıqları tam bunun əksidir. Uşağı həyatla tanış eləyəndə birinci tanış olası ayə budur. Ləqəd xələqnəl insana fi kəbəd, biz insanı çətinlikdə yaratdıq. Biz insanı çətinlikdə yaratdıq. Dindarları yox, dünyanın qaydası, yaşayışın qaydası budur. Peyğəmbər buyurur ki, mən təəccüb edirəm, insanlar elə şey axtarır ki, Allah onu yaratmayıb. Dedilər, nədir dünya rahatlığı? Dünyada rahatlıq adında şey yoxdur. Nə mömin üçün yoxdur, nə kafir üçün. Yoxdur, dünyanın mahiyyətində yoxdur bu şey. Kafirin də istədikləri olmayacaq. Kafirin də istədikləri toqquşacaq. Mütləq olur ki, bunun istədikləri baş verməyəcək. Bir var həyat səni zorla istədiyindən ayırsın. Bir var həyatın axarı səni istəklərin olmamasına gətirib çıxarsın. Bir də var özün könüllü istəklərini idarə eləyəsən. Allah yolunda pul verməyən adam söyə-söyə qarğış eləyə-eləyə. Olub həyatınızda birinə verirsən, amma qarğış eləyə-eləyə. Məcbursan verməyə. Onu könüllü versəydin, bu başvura gəlməyəcəkdir. Burada nə əcrüm var, nə qazancım var, heç nə. Depresiya, stres verir, həmən məbləğdə ondan artığın verir. Bir də var könüllü, hələ ki səndən tələb eləyən yoxdur, Allah üçün özün öz istəyinlə mübarizə aparıb, qopardıb ürəyindən verirsən. Bunu ver ki, onlardan sığortalanasan. Olmayan da həyat elətdirəcək sənə bunu. Həyat. Həyat mütləq elətdirəcək. Baxmayacaq, sən mömin, sən kafirsən. Həyat sənin canından onu çıxardacaq, amma da qışqıra-qışqıra verəcəksən. Bir var könül xoşluğu ilə verəsən, bir var əsəbləşə-əsəbləşə, söyə-söyə, qarşı tərəf ilə burnundan gəlsin, heç sağ işlətməsin filan, dərmana versin filan. Bir var belə verəsən, bir var könül xoşluğundan ayırasan bir ehtiyaclı adama, bir xeyirli bir işə, faydalı bir işə. Cavanlar daş qaldırırdı Peyğəmbər keçdi yanlarından, dedi, bu yaxşı işdir, amma əşcəun nas mən qələbə həva. İnsanların ən şücayətlisi nəfsinə qələbə çalandı, özünə yox deməyi bacarandı. Mən çox vaxt uza almayayım, biraz yavaş-yavaş bəhsin əl-ayağını yığım. Sən əziyyəti həyatdan silə bilməyəcəksən. Kim sənə desə ki, problemsiz həyat sənə arzulayıram, dinən ki, mən başımı allatma, belə dua eləmə, olmayacaq belə şey. Problemsiz həyat olmur. Problemləri azalda bilərik və problemlərdən faydalana bilərik, biz iki iş görə bilərik. Problemləri azalda bilərik və faydalana bilərik. Məsələn, sən idmanın əziyyətini çək, əziyyət əziyyətdir. İdmanın əziyyətini çəkirsən, ya belə özün gedirsən çətinliyə tərəf, ya idman eləmirsən, yiyirsən, yatırsan, xəstəliyin əziyyətini çəkirsən. Əziyyət var. Bir bax, birinci, sən birincini elə. Sən maksimum bunu eləyə bilərsən. Yox, əziyyətsiz mümkün deyil. İkisindən bir, niyə idmanın əziyyətidir, ya xəstəliyin əziyyətindir, seçim elə. Din bunun üçün gəlib ki, asanlaşdırsın sənin üçün. Optimal yollarını göstərsin. Nizamu din müxalifətul həva, hələ ələsələm buyurur. Buyurur, dinin nizamı, dinin intizamı, dinin yəni
binasının o, nəyin deyim sizə, bir binanı saxlayan sütun nəfsindən mübarizədir, özündən mübarizə. Uşağı tərbiyə eləyərkən birinci ona təlqin elə ki, dünyanın ən pis sözü ürəyin belə istəyir sözü. Din öyrətməsən də olar. Din gələcək dalıca. Bunu başa düşsə, ürəyin belə, hərdən uşaq deyir də, məsələn, istəyirəm də mən neyim, istəyirəm söz deyil. Sözüm var, söz deyirəm. Uşağı uşaqlıqdan başa sal. Mən belə istəyirəm, yox, belə istəyirəm söz deyil. Olmadı bu. Sözüm var, söz deyirəm. Oturaq atası ilə, danası ilə danışsın, məntiq gətirsin hərəkətinə, dəlil gətirsin. Biz belə bir mədəniyyət formalaşdırmalıyıq, böyük görsənsə də bilmirəm. Bəlkə də öz həcmimdən, gücümdən artıq söz danışıram. Biz yeni bir mədəniyyət formalaşdırmalıyıq ki, onun əsasını rahat, tələbliklə, rahatlıqla mübarizə təşkil edir. Bunu gənclərimizə aşılamalıyıq, evlərimizdə, tərbiyədə bu məsələyə xüsusi önəm verməliyik. Qərb mədəniyyətinin qarşısında duruş gətirməyin, o immunitetin yeganə yolu bu mədəniyyətin bizdə formalaşmasıdır. Uşaqlara başa salmaq lazımdır ki, əziyyəti azaltmaq olar, idarə eləmək olar, amma aradan aparmaq olmaz, düzgün də deyil. Necə azalda bilərik düz yaşamaqla? Bilirsiniz, bizim həyatımızda olan çox əziyyətlər artıq lazımsız, özümüz yaratmışıq özümüz üçün. Bir çox əziyyətləri. Bir çox əziyyətlər var ki, özümüzün səhvlərimizin nəticəsidir. Və mən ərəzə ən zikri fə innə ləhu məişətən zənka. Kim məni yad eləməkdən üst çevirsə, onun həyatı ağır, sıxıntılı keçər. Bu sıxıntı zati sıxıntı deyil. Bunu sən yaratmışsan. Hədislərdə var ki, insan haram tikə yiyir, ondan sonra görürsən bir xəstəliyə səbəb olur. Bu xəstəlik olmayacaqdı. Özün yaratdın. Bir görsən gedir, məsələn, İmam Rızanın ziyarətində ağlayır, tənhalıqdan şikayət eləyir. Araşdırırsan, bu sıxıntı ki var bunda, qaynağında paxıllıq var, həsəd var. Həsədin qəminə düşüb. Niyə görə bu həsədi inkişaf elətdirmirsən ki, onun əziyyətini çəkirsən? Bu artıq izafə əziyyətdir. Bəzi əziyyətlərimiz var, təkəbbürdən qaynaqlanır. Bəzi əziyyətlərimiz var, hərislikdən qaynaqlanır. Bunları vaxtında ürəyimizdən çıxardanda o qədər əziyyətlərdən uzaqlaşmış oluruq. İkincisi, öz inkişafın üçün əziyyətlərdən istifadə eləmək. Gənclər, məsələn, idman dini göstərişdir. Məsələn, təhsil dini göstərişdir. Təhsil yolunda əziyyət çəkir, yəni nə? Yəni, təhsil üçün çalışan adam istəyinin əleyhinə gedir də. Başqaları oynayanda oturub, deməli, burada rahatlığını pozdu da təhsillə. Elm bunun üçün deyə əsas. Elmin əsas faydası diplom alıb vəzifə tutmaq deyil. Elmin əsas faydası budur ki, elm uğrunda çalışan insan istəyinə mübarizə aparmalıdır. Rahatlığına mübarizə aparmalıdır. Elmin faydası, nuraniyyəti bu rahatlığına mübarizə aparmaqdadır. Amma biz motivasiya eləyəndə uşaqlarımıza deyirik, həmişə demişəm bunu. Dərs oxuma son, hambal olacaqsan, süpürgəçi olacaqsan, dərs oxu, vəzifə tut, pul qazan və s. Bu da uşağın son məqsədi. Ən böyük xəyanətdir o arzunu uşaq üçün təyin eləmək. Onu da maddi bir elmdə bugün düzdür uşaqlar indi elm oxuyur, amma hansı səbəbdən oxuyur? Elmdə çevrilib olub büt, yarışma vasitəsi ata-analar uşağının elmini də öz şöhrət vasitəsinə çevirir. Mənim uşağım Harvard-da oxuyur, onun uşağı filan yerdə oxuyur. Uşaq olub bunun oyuncağı ki, o oxusun, bu 5 dənə kişinin içində fəxr eləsin, mənim uşağım filan yerdə oxuyur. Budur bu, bu elmin nə nəticəsi olacaq cəmiyyət üçün. Elmə də vadar eləyəndə ona görə vadar elə ki, elm oxu ki, elm oxumaqla insan olursan, o baxımdan ki, elm oxuyan insan özünü vadar eləyir, rahatlığını pozur. Kef istəyən eləmir, inkişaf eləyir, olur güclü şəxsiyyət. Sözümü yekunlaşdırıram, imamlarımızın həyatına baxın. Bax, bu dediyim o, həmin o cahil dindar keçirdi, gördü İmam Musa Kazım əleyhissalam yer şumlayır. Yer qazır, nə bilim, məsələn, belliyir. O müqəddəs bazda axı, mütləq bir söz deməlidir. İmama da ağıl qoyacaq bu. Dedi ki, siz... Mən bilməzdim, sizin ata-babalar o zahid olub, filan olub, siz günün altında dünya məhəbbəti sizi buradan çatdırıb ki, oturub bu gün istisində iş görürsünüz. Həmişə fikir vermişəm, imamlar belə adamların qabağında çox sərt danışıblar. İmam baxdı, dedi ki, mən burada işləyirəm ki, sənin kimlərə möhtac olmayayım. Mən burada işləyirəm ki,
Allahın xoşu gəlir bir əziyyət çəkən adama rəhmət nəzəri ilə baxır. O rəhmət nəzərini qazanmaq üçün gəlib günün altında işləyirəm. Bəzi günahlar var, deyir ki, heç nə ilə yuyulmaz, alın təri var, işləyirsən, alnından tər axır, deyir, o günahların kəffarəsidir. Bəzi günahlar var, tövbə ilə də bağışlanarsan, təsiri çıxmaz qəlbdən. Mənfi təsiri çıxmaz. Əleyhissalam səhərdən çıxırdı axşama qədər. Mən bir Arifin kitabını oxuyurdum, sizə danışmışam onun haqqında. Həttat adında. Nalbənd idi, səhərdən axşamacan Kərbəlanın istisində deyir, qəpik quruşa dəmir döyürdü istinin altında, isti oruz günlərində, axşamacan deyir, işləyirdi, bəzi günlər qazancını şagirdinə verib gedirdi, amma işləyirdi. Arif budur, Arif tənbəl oturub, əlinə zikir, təsbih alın zikir deyim, bu Arif deyil. O müqəddəs bas, sufi məsləş adamlardır. Əziyyətdən qaçmaq axmaqlıq düzür istəyirəm. İdarə eləmək, əziyyəti düzgün istiqamətə yönəltmək məharətdir. Bugün mərd cavanlar meydana girməlidir və öz rahat tələbliyi ilə mübarizə aparıb uğurlara imza atmalıdır. Və bir cəmiyyətdə rahat tələbli inkişaf eləsə bir sünə olur, bivez olur o cəmiyyət. Öz taleyinə biganə olur. O cəmiyyət bir sünə cəmiyyət olur. Dini də qoyur qabağına, deyir, mənim üçün rahat olan hansıdır. Dini də götürür, rahat tələbliyinin istismarına gətirir, çıxardır. Dində də keyfinə uyğun ən rahat yolları seçir. Baş ağrısı olmasın mənim üçün. Vaxtımdan qoymayayım, pulumdan keçməyim. Ay hazır, danış biraz feyziyə belə bizi. Ay məşədə, gəl biraz mərsi oxu, gəl filan kəs bir su, bu da belə dindarlıq. Bozbaşdan gətirin, tökün, oturaq, yiyək bir yerdə. Aşdan, filandan, bu belə dindarlıq. Rahat. Heç nə, heç bir şey, bu dindarlıq bunun rahatlığını pozmur. Bunu narahat eləmir, heç cür narahat eləmir. Müharibə olanda döyüşə getmir. Heç bir vətənpərvərlik hissi yoxdur bu insanda. Deyirsən, Allah baş ağrısı olmasın. Qoy, sülh olur olsun, torpaq da gedir getsin. Bir söz, bax, bu xislət hansı fəsadlara gətirib çıxardır? Hansı bəlalara gətirib çıxardır? Sözümü bitirirəm. Fatimiyə ilə nə əlaqəsi? Yarım saatdə danışıram. Fatimiyə ilə əlaqəsi budur ki, xanım Fatimiyə Zəhra, salamullah aleyha, Mədinə cəmiyyətinə müraciət edib, dedi ki, and olsun Allaha, görürəm ki, sizdə rahatlığa meyil var. Görürəm ki, sizdə rahat tələblik var. Xanım Fatimiyə Zəhra, salamullah aleyhanın dəvətinə cavab vermədi o cəmiyyət. Nə üçün? Dedi, başım ağrımasın. İndi görürsün, nə böyük cinayətdir bu. Xanım Fatimə Zəhra Mədinə cəmiyyətini vəsf eləyərkən, tərif edərkən deyir ki, siz rahat tələb insanlarsınız, bivec adamlarsınız. Ona görə Fatimənin fəryadı da onları oyatmır. Deyir ki, namazımızı qılırıq, orucumuzu tuturuq, ibadət eləyirik. Ay Peyğəmbərin qızı, bizdən əl çək, dicdiyimizi əlimizdən alma. Mən bunu dəfələrlə demişəm, and olsun Allaha, can tələb olunmurdu orada. Kərbəlada can tələb olunurdu, Fatimiyədə can lazım deyildi. Sadəcə bir qədər az bivez olsaydılar, durub desədilər ki, belə eləməyin bəs idi. Heç bir güc-qüdrət yox idi. Heç kəsi də öldürən yox idi. Heç kəsə, sadəcə cəmat o qədər rahat tələb idi ki, rahatlığını pozmaq belə istəmədilər xanım Fatimə Zəhrayı. Dinc başım ağrımaz başım, namaz qılırıq, oruç tuturuq, ibadət eləyirik. Bizlə işiniz olmasın, əhl-i beytə bu məntiqlə qarşısında dayandılar. İndi görürsünüz, mən danışdığım xislət nə qədər təhlükəlidir. Nə qədər təhlükəlidir. Sadəcə rahatlığımız pozulmasın deyə imamların sözü göydə qaldı. Xanım Fatimə Zəhranı yandıran bu idi. Deyir, siz nə qədər rahatlığa meyillisiniz ki, heç nə sizdən istəmirəm ki. Məsciddə çıxış elədi, haqqını sübut elədi. Müxalif adam dedi ki, yaxşı, cəmaat nə deyir olsun.
Gördü ki, məntiqdə uduzur. Cəmat nə deyir o olsun? Həzrət Fatimə baxdı, dedi, nə deyirsiniz? Gördü ki, hamı başını saldı aşağı, danışmadı. Bir dənə Ümmü Sələmə, Peyğəmbərin xanımı dilləndi. Dedi, Fatimə ilə belə davranırsınız, Peyğəmbərin qızı ilə. Deyir, Həzrət Zəhra da ümitsiz oldu o cəmiyyətdən. Gəldi və deyir, ağlaya-ağlaya Həzrət Əliyə dedi ki, Əli, oturmusan evin küncündə, Mədinə cəmatı məni məsciddə xar elədilər. Məni xar elədilər. Mənim sözümə rədd cavabı verdilər. Məni köməksiz qoydular. Niyə? Onlardan can istəyən var deyə. Onlar bir dənə durub deməlidir ki, bu düz deyir. Valla bunu demədilər. Vallahi tarix bunu deyir. Heç nə. Durub deməlidir ki, bu adam düz danışır. O qədər rahat tələb edilər, dedilər ki, yaşayırıq da sən Allah qarışdırmayın. Buna görə. Buna görə qurban verdilər. Və küfərlər də İmam Hüseyni dedilər, öldürək ki, rahat olaq. Sizə desəm ki, Kərbəlanı yaradan səbəblərdən biri cəmatın rahat tələbliyidir, inanarsınız, inanın ki, belədir. Ona görə o təmbəl uşaq deyirəmə, böyüdürsən, onun gələcəyi çox təhlükəlidir. Sabah rahatlığını imam da postsa, ona da qarşı çıxar. Peyğəmbər də postsa, ona da qarşı çıxar. Ona görə bu xislət çox təhlükəli bir xislətdir. Və xanım Fatimə Zəhranı çox yordular. Qapılarını döydü bir-bir. Dedilər, sən Allah bizdən. O dedi, bu filan kəs dəstək verib, dedi o. Getdilər, sonra Muaviyə məktubunda onu Həzrət Əliyə irad tutur, deyir, bir-bir qapıları döydün, üzvə qapatsan olmadı. Düz də deyirdi. Həzrət Əli də bir üstünə cavab verir, demədi, olmadı. Dedi, bəli, oldu, düzdür. Amma məzlumiyyət kişi üçün eyb deyil. Bəli, mənim məzlum elədi o cəmiyyət. Amma mənim üçün eyb deyil. Məzlumiyyət, zülmə məruz qalmaq kişilər üçün izzətdir, şərəfdir. Bu mənim üçün eyb deyil. O cəmiyyətin eyb idi, sən mənə nisbət verirsən. Mənim üçün eyb deyildi. O cəmiyyətin bivecliyini görəndə Fatimə meydanda tək qalır. Və həmişə mən ən məzlum sözləri bəlkə də budur ki, deyir, Həzrət Əlinin qolunu açdılar məsciddə, deyir, baş aşağı diyanmışdı. Bu da hər şeyini xərclədi Həzrət Əlinin yolunda və gördü Həzrət Əli xəcalətli diyanıb, deyirlə, məsciddə gəldi, dolandı başına və dedi, ruhili, ruhi kəlfida, nəfsili, nəfsi kəlfida, ya Əbəl Həsən. Dedi, narahat olma, ruhum ruhuva, canım canıva qurban olsun. Heç kəsin yoxdur, mən varam. Niyə başı aşağı salmısan? Nəyim varsa sənə qurbandır, tərəddüd eləmədən sənin yolunda verirəm. Ondan sonra qayıtdı evə, xəstəliyi tapdı. Xanım Zeynəb deyir ki, durdu anam bir gün, gördüm ki, elə bildim sağalır. Durdu gördüm deyib, təzə paltarlar giyindi və üzü qibliyə diyandı. Dedim, yəqin anam özünə şəfa istəyir, ürəyim sevindi deyir, Üzü qibliyə diyandı, əlin Allah dərgahına qaldırdı. Atam da evdə bir küncdə oturmuşdu. Dedi, ilahi səni and verirəm o dizlərini qucaqlayan məzlum əlinin hörmətinə. Allahümmə əccilli vəfati səriən. Day, apar məni. Mən bundan artıq dözə bilmirəm. Əli küçədə bu cəmata salam verir. Salamının cavabını vermirlər. Mən bu mənzərəni sakit seyr eləyə bilmirəm. Apar məni, al məni bu cəmiyyətdən. Cəmiyyətin rahat tələbliyi, həmin o rahat başım ağrımaz başım məntiqi xanım Fatimə Zəhranın məzlumiyyətinə, əhl-i beytin məzlumiyyətinə gətirib çıxartdı. Bilmirəm, əlaqəni çatdıra bildim ya yox. Yəni, söhbətim bu mövzuda idi ki, bu xislətin əsası ilə mübarizə aparaq, özümüzdə bunun inkişaf eləməsinə imkan verməyək. Allahümmə innan nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm ələ əzzil əcəllil əkrəm və bi haqqı Fatimə və əbihə və bəlihə və bəniyhə və sirril müstəvdəi fiyhə ya Allah. Ya Allah, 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma.